Rucuğum yok. Ali Akbar'ın cenazesi ne cür geldi heyvelere. İmam Hüseyin'e de buyurdu deyin nesi gelsin. Fermayiş etti şeh anasını hazır eyle. Deyin Leyla gelsin. Çağırın nenesi gelsin. Ey nenesi gelsin. Bu ya edipti maderini bahaber okul. Leyla'nı geldiler başı yüzüne kişi alıcı zor. Gelmirdi dizleri elemiş limeler. Oğul otdu ayak tərəvdə yerə bax həyə ana. Oturdu Əli Əkbərin ayak zəmcində. Söylür əcəb məni elədim bəxtəvər oğul. Əlindən önöləydi bala. Bala arzularım yalan oldu bala. Ey betmeyin desem gözü görmürdü Leylinin. Sürtür əlin cənaziyə çeşdəz deyir oğul. Xanım bilə yana yana dedi Əli. Oğul Allah oğul verər nənə başını ucaltmağa. Bala arzularım yalan oldu bala. Allah oğul verer. Nene başını uzatmağa. Bala verdi seni garip nene ve çez uzatmağa. Yani